Teymur Mustafayev koronavirustan vəfat edib, təbibdən açıqlama. Bugün dünyasını dəyişən xalq artisti Teymur Mustafayevin koronavirustan vəfat etdiyi məlum olub. Təbibdən bir xəbərə verilən məlumata görə iyunun 4-də Yeni Klinika Tibbi Müəssisəsində 1939-cu il təvəllüdlü Mustafayev Teymur Ağaxanoğlu təcili tibbi yardım maşını ilə evdən iki tərəfli COVID-19 pnevmoniyası, kəskin tənəffüs çatışmazlığı, ağciyər ürək çatışmazlığı, şəkərli diabet 2-ci tip ağır klinik gedişli hər iki aşağı ətrafın işemiyası diaqnozu ilə ağır vəziyyətdə gətirilib və reanimasiya şöbəsinə daxil olub. Daxil olan kimi xəstəyə müvafiq müayinələr olunub, tənəffüs çatışmazlığı və xəstədə hemodinamiki göstəricilərdə pozğunluqlar dərinləşdiyindən təcili intubasiya olunaraq süni ventilyasiya aparatına qoşulub. Həkim infeksionistin təyinatı ilə xəstəyə COVID-19-a qarşı antibakterial, antiviral müalicəyə başlanılıb. Həkimlərin səyinə baxmayaraq, bugün 15:30-da bioloji ölüm qeydə alınıb, deyə təbibin verdiyi açıqlamada bildirilir.